Hər kəsə minnətdarlığımı bildirirəm və bu gün burada mənim çox ürəyimə yatan səslər var. Tam səmimi deyirəm. Və mən çox sevinirəm ki, biz bu yarışmanın fonunda xalqımızın dəyərli səslərini xalqa təqdim edirik. Və bu insanların sayı artacaq. Və nə xidmətdə olduğumuz bəllidir bu efirdə. Nə xidmətdə olduğumuz. Zar müəllim, səs deyəndə qurban sizə, bayaqdan demək istəyirəm. Bir saniyə. Müğənni ilə xanəndə... Rica eləyirəm. Bugün yeni gələn səslərin arasında söyləmək istəyirəm ki, Aytacın səsi mənim çox ürəyimə yatıb. Çox hədsiz dərəcədə. Elvin Qorxmaz, gözəl ifaçılardılar. Rəsul, gözəl ifaçıdır. Həlimənin səsinin diapazonu, mükəmməldir, mükəmməldir və ciyərli ürəkli oxuyan deyirlər də, yeni gələnləri deyirəm. Və mən çox sevinirəm ki, bugün burada bu insanlar var, sabah hər birinizin ən azı bir mahnı oxumaq şansınız. Bir mahnının bir hissəsini də yarısını ki, vaxt qalsın, çünki iştirakçı çoxdur. İmkanlarınız olacaq və səsinizi xalqa bir daha çatdıracaqsınız. Mən hal-hazırda Raifədən kimi çıxaracağını bir daha demək istəyirəm. Raifə, dəqiq fikirləş. Tələsmə. Mən... Sənin bir dəqiqə vaxtın var ki, seçimini dəqiqləşdirəsən. Dəstək olduqlarına görə, Allah var eləsin, Allah sizlərə də dəyməsin. Mən çıxartdığım adam... Olar mən bir söz deyim. Bir saniyə. Çətin də olsa, deyəcəm. Mən... Bir saniyə. Bax, dünən mən bir acını burada yaşamışam, incinin getməyinə. Hələ də mən beynimdə həll eləyə bilmirəm ki, inci niyə getdi? Mən çox istəyirəm ki, inci bu yarışmada olsun. Amma Mehriban etiraz eləyir ki, yox. Niyəsini mən bilmirəm. İştirakçı kimi haqqıdır. Amma mən sadəcə olaraq... Yox. Ayrı seçkilik o zaman ola bilər ki, qarşı-qarşıya qoyacaq ki, ifa olsun, xalq seçsin. Bəs onda niyə danışırsınız? Bəs onda niyə deyirsiniz ki, niyə ayrı seçkilik qoyursunuz? Bəs onda niyə görə deyirsiniz ki, niyə ayrı seçkilik qoyursunuz? Mikrofona zəhmət olmasa. Mən öz işimdə tamam fərqliyəm. Mən deyirəm, xalqa seçim verəcəyik. Ürəyiniz istəyirsə, məni qoyaq bir kənara. Sən də çıxanda xalq dəstəkləyəcəksə, qayıt gəl. Zəhər müəllim, niyə biz sabah səs vermə qoya bilərik ki, İnci bu studiyaya qayıtsın, yoxsa yox? Qayıtsın. Program başlayanda, xalqın ixtiyarına biz verək. Biz də xalqın nümayəndəsin biriyik də. Tamam. O fikridir, bu da mənim fikrimdir. Qayıtsın, niyə qayıtmasın? Raifə, seçimini elə. Mən... Seçimimi eləyirəm. Zahar müəllim, mən İldizə xanımı seçmək istəyirəm. Amma... Elnara, səni yola salıram. Səni yola salıram. Mən əslində bu yönü çıxmaq istəyirdim, Rahə. Bu mənim əvvəldir.
Sabah bu yarışmadan kim gedəcək? Kimin bəxti gətirəcək? Kimin şansı gətirəcək? Bunu sabah bizimlə sənə baxanda biləcəksiniz. Və sabah İncinin bu yarışmada qalıb qalmasını da siz təyin edəcəksiniz. Geri dönsünmü, yoxsa yox. Sabaha qədər.